bir neçə dəfə Göyçay rayon icra hakimiyyətinin qəbulunda oldum, lakin məni qəbul etmədilər. Kanalımıza müraciət edən Göyçay rayon sakini Nisəgül Kərimova deyir ki, yaşadığı evin vəziyyəti bərbaddır. Özü ikinci qrup əlil olan xanım anasının və qardaşının da xəstə olduğunu, işləmə qüvvələrinin olmadığını və buna görə də evlərini təmir etdirə bilmədiklərini bildirir. Nisəgül Kərimova özünün və ailəsinin müalicəyə ehtiyacı olduğunu deyir və məsələ ilə bağlı ölkə başçısı İlham Əliyevə və aidiyyəti qurumlara səslənərək kömək istəyir. Mən Kərimova Nisəgül, Məhməd Hüseyin qızı, Göyçay rayonunun Qarabaqal kəndindən sizə müraciət edirəm. Müraciətimi cənab ölkəmizin prezidenti cənab İlham Əliyevə, onun xanımı birinci xanım Mehriban xanım Əliyevəyə, Sosial Müdafiə Naziri, Müdafiə Naziri Sahil Babayevə, ondan sonra Göyçayın deputatı, Göyçayın deputatına və Göyçayın icra hakimiyyətinin başçısı cənab Mehdi Səlimzadəyə müraciət edərək deyirəm ki, mən ikinci qrup əliləm, anam da ikinci tip orta ağır şəkər xəstəsidir, hal-hazırda isə böyrəkləri süzmür, dializin bir addımlığındadır. Dializin bir addımlığındadır. Müalicətimin səbəbi isə budur ki, mənə evimin təmiri ilə bağlı, ondan sonra anamın xəstəliyi ilə bağlı, anamın, qardaşımın, bir də özümün xəstəliyi ilə bağlı. Qardaşım da ürəkdən əziyyət çəkir, çox gəzə bilmir, fiziki iş görə bilmir. Həmçinin özüm də fiziki iş görə bilmirəm. Ondan sonra çətin vəziyyətdə yaşayırıq, çox acınacaqlı vəziyyətimiz var. Xahiş edirəm, mənə evimin təmiri, anamın xəstəliyi, anamın qardaşımın, həmçinin özümün xəstəliyi, müalicəm bari müalicəsində köməkli edəyəsiniz. Və mənə işlə bağlı müraciət edirəm sizə, mənə işlə bağlı köməkli edin, işlə təmin edəyəsiniz. Bir neçə dəfə Göyçay rayonu icra hakimiyyətinin qəbulunda oldum, lakin məni qəbul etmədilər. Oranın işçisi isə mənə çox bu şəkildə bu cür müraciət dedi ki, cavab verdi ki, biz fərdi evlərin remontuna, tikişinə baxmırıq. Hal-hazırda mənim evimin acınacaqlı vəziyyətdə olduğunu, təmirə ehtiyac olduğunu görürsünüz. Xahiş edirəm, çox ağır vəziyyətdəyəm, acınacaqlı vəziyyətdəyəm, çarəsiz vəziyyətdəyəm. Məni evimin təmiri ilə bağlı, köməkli eləyin. Eyvanın taxtaları pis gündədir, pol, patolog, güclü təmirə ehtiyacı var evin, imkanım yoxdur. Burada sınıq da var. Yəni, gəzmək olmur, sınıq var. Burada da yağış bərbat vəziyyətə qoyub, döşəməni, tavanı bərbat vəziyyətə qoyub. İnşallah ki, mənə köməkli eləyərsiniz.